üşüyen layladır gözümün yaşı. Yanır ocaq ocaq qəlbimin başı. Dur, dur soyun əynindən bu qara daşı. Torpaq çox soyuqdur, dur gedək, oğlum. Fələk dizlərimi atıbdı yerə, fərəhim, sevincim batıbdı yerə. Sinəmdə od tutan xatirələrə, bir ovuc yağış dək yağ, gedək, oğlum. Ağlayır gözümdə arzum, həvəsim. Səni çağırıram, üşüyür səsim. Tükənib taqətim, çatmır nəfəsim. Mənim bu halıma bax, gedək, oğlum. Elə qəfil əsdi dərdin küləyi, bir ömür qəlbimin bitməz göynəyi. Əyninə yaraşır şəhid köynəyi. Gəl, gəl evə salamat sağ gedək, oğlum. Rəsmini gördükcə bu qara daşda, halıma ağlayır torpaq da, daş da. Sinəmə dağ çəkib fələk bu yaşda, heç deyə bilmirəm, ah. Gedək, oğlum. Sevdin vətənini, sevdin elini. Gəl öpüm silahdan tutan əlini. Götür öz əlinlə son təsəllini. Mənim ürəyimə tax. Gedək, oğlum. Gəl evə salamat, sağ gedək. Oğlum, sağ gedək. Oğlum.